3'te 5 başlayır. Qarşılayın, aparıcımız Zaur Kamal. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Xəzər televiziyasında, ailənizin televiziyasında başlayır 5-də 5. O vaxt, o vədədir. 5 olan kimi biz keçirik iş başına, efirdə mən danışıram, topuş da çəkir. Xuarda da, maşallah, böyük heyət var. Bugün əyləncəmiz var, bugün yarışma var. Bugün modellər olacaq, o modellərimiz təşrif buyuracaq birazdan studiyamıza. Bugün bir bazı fərqli ilə etdik. 2 qız, 2 oğlan modellərimiz olacaq və onların, belə deyək ki, gülləri içində, xanımların çiçəklərinin içində 2 hədiyə, sonra bəylərin də cibində yenə də 2 super hədiyə. Bütün bunların hamısı bugün baş tutacaq. Yolda gələndə həmişə tamaşaçılar bu anı gözləyirlər ki, Zaur nəsə əhvalat danışacaq. Yolda gələndə, yolda dururlar da qaraçılar belə deyək də. Zaur 20 qəpik, 30 qəpik, qabaqlar məsələm indi görmüşəm. Hər dəfə fikirləşirəm, bunlar mənə hardan tanıyır? Bütün günü bunlar yolda. Efirə buradan hardan görür? Bir gün maraqlandım, yaxınlaşdı. Zaur, Zaur. Dedim, hə, mən Zaur. Dedim, mənə hardan tanıyırsan? Deyir efirdən. Deyirəm, sən bütün günü burada küçələrdə, balaca qızdır, yandan anasıdır. Deyirəm, bütün günü küçələrdəsiniz, siz burada yollarda necə? Deyir, yox, axşam ay Zaura baxırıq. 5-də 5-in ayrı tamaşaçısı var. Bəyan edim ki, ay Zaurun başqa tamaşaçısı var. Amma bu vaxt bu vədə ilə bilirəm ki, çoxunuz qaçaqaçdasınız, çoxunuz evdəsiniz, bağdasınız, yoxsa bağdan gəlmişsiniz artıq. Harada olursunuz olun, baxın, bəlkə də insanlar var iş yerində də müdiriyyət icazə verir və yaxud da elə səsini bir balaca az qoyur, deyir ki, bu sarı köynəkli kimdir? Artıq biləcəklər ki, görkəmdən kim mən. Efir çox şeyi adama vadar edir, amma yaxşı kişi, yaxşı aparıcı, yaxşı oğlan, belə deyək, hər şeyi efir xatirinə etməməlidir. Sarı köynək, amma qırmızı olmayacaq. Bugün hörmətli tamaşaçılarımız ansambl buradadır, üçlük burada. Yaxşı ki, heç kəsin nənəsi, babası xəstədir, Allah ağsaqqalara, ağbirçəklərə can sağlığı versin. Biri dedi, nənəm nə olub, bir həftə gəlmədi. Amma gərək soruşmaq lazım idi evdəkilərdən, doğrudan da nənəsi nənəsi olub, yoxsa yox. Belə deyək də, belə yuxarıdan redaktor deyir, uzatsa Zaur, nəsə var orada yuxarıda, bilmirəm nəyə qədər uzatsa, mən danışacağım, radio aparcısı saatlərlə danışa bilər. Bir şey deyim ki, hörmətli tamaşaçılar, biz bir ailəyik, həmişə mən demişəm, 5-də 5 gələndə mən dincəlirəm, ruhən dincəlirəm, çünki stollarımız gözəldir, istirahət edirik, danışırıq, gülürük, qonaqları da gördüm, çoxsunu tanıdım, çoxsun da dedim, ay Allah, bu doğrudan odur, insan nə qədər dəyişərmiş. Deyir, ağ gün adamı ağardır, qara gün adamı qaraldır. Bilmirəm, nə olub, bütün bunların hamısını biləcəksiniz, görəcəksiniz. Hazırdır? Redaktorımız bir şey yiyirdi, yəni əlində dedim, ondan qır biraz da mənə ver. Daş parçasıdır o qız. Amma özü istəyir. Zar konfet, zar nə bilim nə? Nə? Hə? Nə olardı, biraz ucundan qıraydın, bizə də verəydin. Az-azına bilirsən ki, efirdən efirə gəlirik. Bu plan xoşuma gəlmədi. Bu nə oldu, bu nə? Ayıq. Buna nə olub? Bu nə da? Buradan, kişi mənə zəng eləyib ki, evi satırsan, yoxsa yox. Mən derim, nə ev satmaq? Deyir, o deyir, balkonundan asılıb nəsə. Bunu keçən dəfə dedilər ki, sonra xala evini satmaq istəyir. Adəm, mən ev satıram bəyə. Satmırsın? Bütün qohum əqraba mənə zəng vurmaqdan qulağım uca az qala. Tutula. Doğrudur. Bənə. Satmırsın sonra xala? Xəbərin yoxdur. Kənan, bədədə sonra xala evi satır. Satmaq nə dədə? Mənlə zarafat eləyirsiniz. Bunu bura kim asır? Bax, onu oradan tez götürün. Tez ol. Dursun zəng çalıb. Ged kişi ilə həll eləyək. Adə, nə kişi, kişi mənə vurur ki, şey eləmə. Xəbər kişi deyib Kənana, Kənan elə belə oğlan deyil, Kənan deyilənlərə qulaq asır. Necə? Yaxşı. Hə? Ağçiçəyimin çiçəkləri xanımlar üçün təqdim olunur və o çiçəklər ağçiçəyimdən xüsusi olaraq bizim üçün 5-də 5 üçün və ağçiçəyimə bir alqış düşür. Zavid, sən göstər, bir planı fırra.
Maksayma dərin təşəkkül şunu göstərir. Maksayma dərin təşəkkülümüzü bildirək. Maksaym yerləşir Memari Əcəmi metrosu yaxınlığında. Gözəl mağazamız var orada. Adımı deyin, 50% endir. Adımı deyin, deyin ki, Zarno köynəyindən, Zarno şalvarından, ayaqqabısından, ürəyiniz nə istəyir? Hər şey yüksək səviyyədə geyimlər Maksaymdadır. Anons var, anonsa keçid edək. Tura buradayıq. Beynəlxalq dərəcəli idman ustası. 3 dəfə Avropa, 4 dəfə dünya çempionu adını qazanmış Xəyal Quliyev 5-5-in qonağı olacaq. Çoxdan da efirdə görünməyən müğənni Xəyalə Manaflıdan sürpriz açıqlama. Sən bayis, sən göz yaşıma. Layiq misən fəryadıma. Şov, əyləncə, yarışma, birazdan 5-də 5-də. Hə, bugün maraqlı mövzudur, maraqlı söhbətdir, yoxsa iynə... Yox, bugün maraqlı yarışmamız var. Çoxu deyir, zahar mövzuların gözəl olur, sualların gözəl olur, atmazaların gözəl olur... Və bir-bir dəvət edək qonaqlarımızı. Biri gecikib, yəqin ki, yoldadır, gəlib çıxar. Həmidə Hüseynova müğənnimiz təşrif buyurub 5-də 5-ə, xoş gəlib, səfa gətirib. Yaman kök sötürdünüz, belə bir tər nəsə. Nə bilim, əyləşin. Nə var, nə yox? Çoxuzdan belə nəsə bir tər. Nə var, nə yox? Razılıq tadı yoxdur mə? Yox, nə qalmaqa, qalmaqa, ümumiyyətlə, sual danışırıq da. Elə bir ki, balaca təpələri həmidə yaradı. Balaca-balaca təpələri, yüksək dağları yox, balaca-balaca. Yox. Uzu indidən qalmaqa yaradı. Valla hə, özə nə yatmışsınız, nə yuxu görəsiniz? Şükür olsun, yatacaq yuxumu da görəcəyim inşallah. Ümumiyyətlə, sərsəmsiniz yatanda, yoxsa? Yox, əslində dəlliklərim olur. O qədər həyəcanlandınız, mikrofonunuzu da işləmir, bunu götürün həmidə. Hə, eşidirəm. Deyirəm, tək oxumaq yaxşı, cüt oxumaq. Əlbəttə ki, tək. Cüt oxumağın da öz yeri var, yəqin ki, o tam başqa bir şeydir, ilk addımlarla başqadır, amma... Tək oxumaq, belə deyək də, özünü tapırsan. Bugün nə olur? Sən özünün fanatların olur. Sən söhbət elə, həm də mən bir şey deyim. Hə, çox sağ ol, Zabran. Bugün nə olur? Belə üç dənə xanımı dəvət etmişik və hamısından tarixçəsi, kitabçası mənim əlimdədir. Vərəqləyəcəm bir-bir hörmətli tamaşaçılar, oradan oxuyacaqam. Afaq Aslan, müğənni buradadır. Xoş gəlib, səfa gətirib. Əyləşin elə. Ağ çiçəyimin çiçəyidir. Gətirirlər çiçəyi ümumiyyətlə, sizə verirlər. Evə yoxsa səhnədə? Evdə də, səhnədə də. Bütün çiçək içində olar sonunda. Çiçək almağı çox sevdim. Elə bir ki, evdən öyrədilmiş kimi gəlmişsiniz bura? Yox, qətiyyən. Əksinə tam hazırlıqsız gəlmişəm. Çünki ilk dəfədir sizinlə təmasda olurum. Amma haqqınızda deyiblər. Deyirəm, çox deyiblər. Evdə ananız nəsə dedi? Yox, heç bir şey. Heç kim? Atanız var? Var. Allah canına. Demədi, Zarın yanında oturur, yoxsa uzaq oturur? Yox, amma dedi, ehtiyatı vəldən vermən. Valla, heç nə yox. O birisi xanımı tapmadım, daha doğrusu tanımadım. Çünki onu mən görmüşdüm o vaxt, 7-17-də çox dəyişib. Valla, bir tər olub, indi nə tər olub, onu mən özüm deyəcəm. Bilirsiniz ki, mən ağa, qaranı, qara söyləyənəm. Hə?
Xəyalə Manaflı deyirəm. Redaktor deyir, kimi deyirsən? Xəyalə Manaflı. Müğənnimiz xoş gəlib bizim verişə. Xəyalə, xoş gəlmişsən, səfa gətirmişsən. Cesaretim çatmadı.